Hər vaxtınız xeyir olsun, əziz kanalımız izləyicilər. Asıl söz proqramının efirində bir daha xoş gördük sizləri. Bugünkü proqramımızda hörmətli professorumuz doktor Adil Qeybulla ilə ölkədə koronavirus bəlasının son durumunu dəyərləndirəcəyik və başqa suallarımız da olacaq. Təxminən yarım saat hörmətli professorlə bərabər olacağıq. Lütfən bizi izləyin, lütfən bizim efirimizdə olun. Proqramımızı paylaşın və kanalımıza abunə olun. Professor, siz salamlayırıq, hər vaxtınız xeyir olsun. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Və COVID-dən başlayaq, çünki 30 dəqiqəyə biz çoxlu suallar sığdırmalıyıq təbii ki. Son durumu istəyərdik sizin dilinizdən dəyərləndirək. Artıq kütləvi tədbirlər demək olar ki, başlayıb, amma necə başlayıb, buna da bir fikrinizi eşitmək istəyərdik. Amma ümumi bir tibb nöqteyi nəzərindən durum necədir? Ağırlaşmaya doğru hal, yəni durum var mı? Bütün bunları mən istəyərdim verilişimizdən əvvəlində sizin dilinizdən eşidək. Buyurun, efir sizindir. Məsələ budadır ki, bugün COVID-19 pandemiyasının dünya üzrə hansı üçüncü dalğasından söhbət edir. Amma mən ayrı-ayrı ölkələrdə hətta dördüncü dalğadan söhbət edir. Əgər bunları doğrudan da düzgün ayrə bilsək. Söhbət ondan gedir ki, bugün Delta virusun Hindistan'da göstərdiyi, yəni o faciəvi hadisələr bizim heç birimizin gözünün önündən getməyib. Yəni burada doğrudan da faciəvi bir durum yaşandı. 400 mindən çox ölü sayı, xeyli insanın, milyonlar insanın xəstələnməsi və s. və hər gün demək olar ki, 3000 meydin yandırılması küçələrdə bu cür acınacaqlı epidemioloji vəziyyəti biz istədik. Əlbəttə, bu ştamın dünya üzrə yayılacağı təqdirdə xeyli narahatçılıqlar olacağını da proqnozlaşdırırdı. Hal-hazırda ştam artıq 100-dən çox ölkədə müəyyən edilib. O cümlə Azərbaycanda da bu var. Çünki qonşu ölkələrdə bu varsa bizdə olma realdır. Rusiyada, Gürcistanda, Türkiyədə, Azərbaycan əhatə edən ölkələrdə. İran qapalı ölkədə ola bilər ki, onlar bu məlumatı vermirlər, amma orada da onun olması real görünür. Və belə bir epidemioloji vəziyyətdə biz nə eləməliyik? İlk olaraq preventiv tədbirlərə getməliyik. Preventiv olaraq karantin tədbirlərinə getməliyik. Bu hal-hazırda bilirsiniz ki, sosial həyatın ayrı-ayrı sahələrində yumşalmalar var. Təəssüflər olsun ki, insanlar pandemiya sanki unudublar. Sosial şəbəkələrdə, müxtəlif yerlərdə gedən reaksiyalar, hələ də buna inanmayanlar, nə bilim bunu hansısa bir oyun hesab edənlər, vaksinella verənlər və s. bu tapılır və bu adamlar özləri kimi zəif iradəli, zəif ruhlu, xeyli insanlara da təsir imkanlarına maaşdır. Bu, ümumiyyətlə, bu infodemiya, antivaksin kampaniyası və s. bunlar ümumiyyətlə pandemiyanın təşkil işinə çox ciddi zərbə vurdu. Tüm dünyada, o cümlədən bizdə də xüsusilə. Və hesab edirəm ki, problemlər xeylidir. Məsələn, xeyli insan vaksinasiya olunub, Sinovac şirkətinin Coronavac vaksini ilə, amma yoxlanılan böyük əksəriyyətində immunitet müəyyən edilmir. Yəni, antikor testi demək olar onu göstərmir. Bunun özü də narahatçılıqdır. Və düşünürəm ki, biz hansısa tədbirlər görməliyik. Yəni, Bakıda çox böyük şəbəkə var. Bu İAŞ obyektləri şəbəkəsi, restoranlar, bunlar hər gün axşam saat 6-dan saat 12-yə 1-ə qədər demək olar ki, heç bir karantin gözləmədən və burada birdən 200, 300, 500 insan təması olur. Xüsusilə də məşhur bahalı restoranlar var ki, onları əhalinin çox üçün əl çatan deyil və bu böyük bir yoluxma potensialdır əslində. Və bunların bütün bu ocaqların yəni qarşı stansiya formada alınmalı müvəqqət olar. Çünki yenə yoluxma yayılsa, xəstəxanalarda yer məsələsi, ambulator xəstələrin müalicəsi məsələsi xeyli problemlər yaşana bilər. Və hesab edirəm ki, bütün bunların qarşısını almaq üçün operativ qərəcə təbliğat işini gücləndirməlidir. Təbliğat işinə demək olar ki, bugün televiziyalar, xüsusilə internet TV-lər özləri öz təşəbbüsü ilə məşğuldurlar. Nəinki dövlətin rəsmən yaratdığı pandemiya əleyhinə mübarizə aparacaq qurumlar bu işlə demək olar çox susqunluq olan sanki müşahidə edirlər. Bunlar ciddi narahatçılıq da olur. Hər halda
görülen işler bunlar ibaret. Yani olabilir ki hansısa bir forumda seslendirilmeyen de veya eşitilmeyen işler var, biz bilmirik. Ama herhalde onu çıksınlar desinler ki biz bu işlerle meşguluk, bunları koruyoruz, bunları ediyoruz vesaire. Halini korumak lazım gene fondu ve xeyli insan işçisi, yani biz məruz kaldık bu arkada kalmış o diye ki de mərhələlerde ve indi ise yine de karşıdan biz korkulu bir mərhələlerle üstleyin. Allah eylesin ki bu səncimeye doğru geçsin, ama biz yani arzularla yaşamırıq, biz reallıqlarla yaşayırıq. Məntiqlə, elmlə, yani prognozlar verilməlidir ve bu ilə bağlı işler görülməlidir. Birinci növbədə, transferhət keçid zonalarında, ikinci növbədə müxtəlif insanların qapalı zonalarda toplanma məkanlarında hesab edirəm ki, karantin tədbirləri gücləndirilməlidir. Buradakı epidemioloji duruma uyğun qərarlar, yenidən baxılmalıdır. Bu artık vacibdir ve lambda ştamın, növbəti ştamın xeyli zayıf olması göstərir ki, növbəti mutasiyalarda virus zayıfləməyə doğru gedə bilər ve biz mümkün qədər ve bu təhlükəli ştam olan delta ştam, çünkü bunun yoluxuculuq qabiliyyətinin yüksək olması ve xəstəliyin gizli dövrənin de çox qısa olması, xəstəliyin gedişində müəyyən artıq fərqli klinikanın ortaya çıxması göstərir ki, virus dəyişikliyi uğruyor. Bu təhlükəli stadiyadan sonra ola bilər ki, müəyyən zəifləmələr olsun. Əgər belə olacaqsa, bu pandemiyanın sönməyinə doğru bir addım olacaq. Və biz nə qədər profilaktik tədbirləri vaxtında görsək, vaxtında bunun qarşısını alsaq, hesab edirəm ki, biz bu pandemiyanın sonuna da tez çata bilərik. Təşəkkürlər, professor. Gəlin, bəlkə də sizin bununla bağlı kifayət qədər açıqlamalarınız var. Əhalidə hələ də bizim vətəndaşların sıralarında COVID-in varlığına inanmayanlar var. Bu aşılara, bu peyvəndlərə, vaksinlərə inanmayanlar var. Və bu inamsızlığın arxasında zaman-zaman dövlət səviyyəsində insanlara açıqlanan yalanlar dayanır. Məsələn, mən bugün izləyicilərin nəzərinə çatdırırım ki, verilişi hal-hazırda mən Türkiyədən bağlanmışam, hörmətli professora. Mən bugün Azərbaycana qayıtmaqdan ötürü COVID testi vermişəm. Çox maraqlıdır. Türkiyədə minimum əmək haqqı Azərbaycanla müqayisədə, qoy açıqlayayım, təxminən 600 manata yaxındır. Azərbaycanda minimum əmək haqqı 250 manatdır. Türkiyədə COVID testinə 34 manat ödədim, amma Azərbaycanda dövlət xəstəxanasında 40 manat ödədim. Baxın, insanları bu qədər çörəklə imtahana çəkmək deyək mi, ya süni bahalaşdırma. Yəni, əslində, əgər minimum əmək haqqı ilə ölçülsə, Türkiyədə daha baha olmalıdır. Amma burada və tibb xidmətinin də daha baha olduğu bir ölkədə, burada daha baha olmalıdır. Amma Azərbaycanda bundan bağlıdır. Mən bir misal gətirdim. Digər sahələrdə toylar keçirilir. Məlum olur ki, toylarda polis üçün bir çörək ağacına çevrilib. Başqa sahələr var. Sanki bunun üzərindən keçirilir. Bütün bunların arxasında qanunların işlənməsi dayanır. Sizcə bu məsələlərlə bağlı nə etmək lazım idi? Hökumət niyə görə bu məsələdə aciz qaldı? Ümumiyyətlə, pandemiyanın mübarizə işi yəni bütün kimliyinin asılı olmayaraq, siyasi mövqeyindən, nə bilim, dini mənsubiyyətindən vəsait bir kollektiv əmək tələb edir. Təbii ki, müvafiq qurumlar, operativ qərargah və ona uyğun bu işə cəlb olunmuş tibbi qurumlar, məsələn, təbib və s. Bu məsələdə əhali ilə birgə işləməlidir, xüsusilə təbliğatı məsələdə. Xüsusilə əhali arasında tanınan məşhur ictimai figurlar, söhbət aktyorlardan, nə bilim, ziyalılardan, çox sayı, hansısa cəmiyyətə nüfuz imkanı malikdir. Bunların da təbliğata qoşulmasına çalışmalıydılar. Sonra bu testlər deyiz. Əslində bu testlər pandemiyanın mübarizə çərçivəsində ayrılan vəsaitin içinə daxil olmalıdır. Yəni, bunlar pulsuz olmalıdır. Əhali könlündən gəlib test vermir ki, bu test vacibdir. Bu test pandemiyanın mübarizə işinin çox mühüm bir elementidir. Ona görə də, bəli, indi deyək ki, turist harasa getmək istəyir və s. Bunlar hansısa bir komersiya marağında bir müəyyən bir minimal bir rəqəmdən söhbət gedə bilər, məsələn, deyək ki, 10-15 manat civarıdır. Amma
Ümumiyyətlə insanların bu xüsusilə də bu pandemiyanın mərhələsi ərəfəsində testdən keçməsi məsələsi tam pulsuz təmin olunmalıdır. Əslində bu pandemiyanın mübarizə çərçivəsinə həyata keçirilməli. O ki, qaldı sizin qeyd elədiyiniz məsələlər bu toylarda baş verən bəcərliklərə. Təbii ki, bu cür faktlar var. İşlənir, hər halda bu şayələr əsassız deyil. Məsələ buradadır ki, toyların formatı ilkin olaraq düzgün müəyyənləşmədi. Yəni, toylar 75-100 nəfərdən çox ola bilməzdi. Yəni, bu rəqəm və açıq havada toyların keçirilməsinin ki, isti vaxta, axşamüstü səhərində, şadlıq evinin həyətində, bütün şadlıq evləri, müəyyən həyətə malikdilər, orada bu toyları keçirmək mümkün idi və yenə deyirəm ki, 75-100 nəfər. Yenə də işləyirik ki, 500 nəfəri, 600 nəfəri toylar olub. Yenə də axı, bütün bunların hamısı yoluxma potensialı və bir adamın orada olması mümkündür ki, bəli, xeyli insanı hətta bütövlükdə bütün toy əhlini xəstələndirsin. Bu baxımdan da əlbəttə bütün bunlar çox ciddi qanun pozuntularıdır, çox ciddi, xüsusilə karantin qaydalarının pozulmasıdır. Əslində bu cür pozulmalar bəzən yüzlərlə insanın həyatı bahasına başa gəlir. Biz əvvəlki dalğalarda xeyli cəmiyyətdə tanınmış insanları, düzdür, hər bir insanın həyatı bizim üçün qiymətlidir, amma bu ictimai figurlar hansı ki cəmiyyətə xeyli faydalı imsalı var, bunların ikisi daha ağır görünür. Ona görə hesab edirəm ki, məsuliyyət hissi burada çox ciddi olmalıdır. Məsuliyyət hissində yaradan birinci növbədə təsəvvürlərin düzgün olmasıdır. Yəni bu məsələdə insanların təəssüflər olsun ki, çoxlarının bilərəkdən ya səmimi yanılanlar da var burada, təsəvvürləri düzgün formalaşmayıb. Və təbii ki, əsas suallardan biri də bu ötən il yarım bir də Azərbaycan səhiyyəsində ciddi problemlər ortaya qoydu. Təbii ki, siz həkimsiniz, səhiyyə işçisisiniz və səhiyyə sahəsində fəaliyyətiniz göz önündədir. Amma bir də sistem var, səhiyyə sistemi var. Necədir? Bax, ötən il çox ciddi problemlər oldu. Xüsusilə o zıx xəstəxanasında, mobil tipli, modul tipli zıx xəstəxanasında, sonra yeni klinikada və s. Məsələn, bizim dostumuz Sabirabadda həkim səhlənkarlığı ucubatından dünyasını dəyişdi. Yəni, bu təksib olunmaz faktdır ki, Azərbaycan səhiyyəsində bu məsələlər var. Çox dəyərli həkimlərimiz var o cümlədən siz, amma bu bizim üçün bir üz qarasıdır ki, səhiyyəmiz gerçəkdən bu siyasi sistemin girovuna çevrilib. Ona görə bir despotik cəmiyyətdə, avtoritar rejimdə səhiyyənin də durumunu başqa cür təsəvvür etmək mümkün deyil. Bundan sonra səhiyyənin qarşısında nə kimi vəzifələr durur və bundan sonraki prosesi səhiyyə necə apara bilər? Mümkündür mü? Siz, yəni təcrübə göstərir ki, iş düzgün təşkil olunmalı. Görürsün, futbola bəzən dünyanın ən məşhur idmançılarını yığırlar, amma bir uğura nail ola bilmirlər. Görün ki, hansısa bir bulan arasında bu necə deyirlər, psixoloji əlaqə, uyarlıq, nələrsə olmalı, bir komanda prinsipi. Bunlar təmin olunmasa görünür ki, ən yaxşı futbolçular belə uğura nail ola bilmirlər. Səhiyyədə də dünyanın bütün tanınmış ölkələrindən ən yaxşı kadrları da bura yığsın. Əgər səhiyyə sistemi düzgün formalaşmayıbsa, bu sistem şəklini almayıbsa, beynəlxalq qanunlar burada öz əksini tapmayıbsa, yəni vətəndaşın icbari tibbi sığortasıdır, donor haqqında və orqan nəqli haqqında qanundur, səhiyyənin bir sistemə çevrilməsi, şəffaflaşması, səhiyyədə olan xərclərin ictimailəşməsi, şəffaflaşması, buna ictimai nəzarətin həyata keçirilməsi olmazsa, bu kadrlar heç nəyini eləmir. Biz bunu yarada bilmədik. Əgər səhiyyə sistem şəklini almırsa, yəni bütövlükdə Azərbaycan sərhədləri boyunca, yəni bir suveren dövlət kimi, səhiyyənin bütün yəni infrastrukturu bir-birinə bağlı olmursa, təbii ki, burada necə orqan nəqlindən, donor haqqında qanun həyata keçirilməsindən, donor mənbələrinin müəyyən edilməsindən söhbət gedə bilər. Hardan olacaq bu mənbələr? Yəni, xeyli, öndə biz bunu danışsaq, bu müddətə çatdıra bilməyəcək. Yəni, problem ondan ibarət ki, səhiyyədə islahatları düzgün aparmaq, mülkiyyət formalarını düzgün müəyyənləşdirmək, dövlət, özəl, munisipal, sığorta səhiyyə sistemlərinin düzgün qrup aralarındakı qanunları və qanuna uyğun əlaqələri, assosiasiyaları düzgün təşkil etmək.
Ondan sonra da səhiyyəni elə bir sistemə çevirmək ki, aparılan cərrahi əməliyyatların tibbi prosedur olan səviyyəsi rayonla Bakı arasında Abşeron yarımadasından ciddi fərqlənməsin. Biz buna nail olmamış səhiyyənin inkişafından danışa bilməliyik təbii ki. Çox təşəkkür edirəm. Mən COVID-lə bağlı son sualımı sizdən soruşum, sonra başqa bir mövzuda sizdən sualım olacaq. Nə gözlənir qarşıdakı aylarda? Məsələn, belə bir fikir var idi ki, Azərbaycan iqtidarı futbol oyunları, digər məsələlərlə bağlı, iyun ayında statistikalarla bağlı real statistikaları gizlədir. Amma sonrakı dönəmdə statistikalar dəyişəcək. Bu nə qədər realdır bu söhbət? Mən istəyərdim ki, qarşıdakı aylarda bu statistikaların dəyişməsi ehtimalı necə dəyərləndirirsiniz? Statistika əvvəlcə reallığa uyğun olmayıb, təəssüflər olsun ki, çünki biz yalnız testdən müsbət çıxan şəxsləri qeydiyyat almışıq. Yüzlərlə ambulator şəraitdə rəsmi rəqəmlərdən qat-qat çox insanlar özəl sektorda, özləri gediblər, döş qəfəsinin tomoqrafiyası, digər müayinələr nəticəsində onlarda viral pneumoniyanın, COVID əlamətlərinin olmasının fonunda müalicələr alıblar, heç bunlar qeydiyyata da düşməyiblər demək olar ki. Belə insanlar minlərlədir. Və ona görə də real statistika tamam başqadır, nəinki təqdim olunan statistika. Və bu statistika bu şəkildə aparır. Amma ambulator xidmət də düzgün təşkil olunsaydı, bunlar bir əldə cəm olunsaydı, doğrudan da bütün maraqlar, korporativ şəxsi maraqlara, varlanmaq ehtirasına, digər faktorlara yox, doğrudan da genofondun sağlamlığının qorunmasına yönələrdirsə, situasiya başqa cür olardı. Və həmin dövrdə baş verən hadisələr, xüsusilə də o yeni klinikada və sıx Fövqəladalar Nazirliyinin klinikasında çox biabırçı hadisələrdir. Əslində bu hadisələrin məsuliyyəti birbaşa olaraq rəhbərliyi edən qurumun üzərinə düşür. Birbaşa. Onu göstərir ki, burada iki cür yozum ola bilər. Bu adamlar öz başına bunları edə bilməzlər. Bunlar hansısa, yəqin ki, kimlərinsə sanksiyasından baş verib, bu əl-əyirliklər, ola bilər ki, bunu ya başqa bir dövlət qurumu açıb ortaya qoyub, ya hansısa bir aldatma olub orada, nələrsə olub və onları bu cür cəzalandırıblar. Mən bu qənaətə gəlmişəm. Yəni, burada səmimi istintaqdan daha çox görünən budur. Təəssüflər olsun ki, bu proseslər baş verdi və çarəsiz insanların taleyi üstündə bu cür oyunlar quruldu və xeyli insanlar var ki, olan əksəriyyəti bunu kuluarlarda danışırlar və onlar kifayət edir ciddi adamlar çaparıb, bəli, bu cür ili vəsaitləri rüşvət şəklində veriblər ki, onların qohumları, yaxınları orada qəbul olunsun, malik olunsun, amma sonda hətta əksəriyyəti də orada dünyalarını dəyişiblər və bu şəkildə. Xeyli vəsait xərcləyib, insanlar var 50 min, 70 min orada manat vəsait xərcləyiblər və sonunda pis olub. Yəni, belə bir yabışılıq var. Çox adam bunu üzə çıxartmaq istəmir. Hərə müəyyən səbəbdən sorunlar olacaq və s. və s. Və bu, bir də ki, bizim o insanlar sanki bir işin arxasında getmək elə bir əzmini itiriblər. Sanki belə görünür. Və bütün bunlar hamısı indiki mənzərəyə yaradır, təəssüflər olsun ki. Professor, bugün İyul ayının deməli artıq ikinci yarısındayıq, 20-si deyək. Yəni 2-10 günlük arxada qaldı. Necə düşünürsünüz? Qarşıdakı aylarla bağlı insanlara hər hansı bir ümid verici, xoş, pozitiv bir proqnoz vermək olarmı? Görünən odur ki, bu dalğanı biz hansısa şəkildə keçirtməliyik. Çünki artım var artıq gündəlik, davam edir. O, biz xəstələrin müraciətində də görürük. Yəni, insanlar artıq müraciət eləməyə başlayıblar, xəstələrin sayının çoxalması belə hiss olunur. Hər halda biz qəti bir mübarizə tədbirləri ortaya qoysaq, hansısa bir uğurlara nail ola bilərik. Amma mən hesab edirəm ki, növbəti mərhələlərdə baş verəcək hansısa dalğalar olacaqsa belə, onların nisbətən zəif olması görünür. Çünki virusun bu qədər dəyişikliyə məruz qalması mutasiya nəticəsində artıq bilirsiniz ki, Delta və Delta Plus ştamlarda tikanlı zülalda S zülalının bir fragmentində çox güclü dəyişiklik baş verib. Bu virusun artıq klinikasındadır. Xəstənin klinikasında müəyyən əlamətlərin fərqliliyi ilə özünü göstərir. Bütün bunlar ümid yaradır ki, virusun getdikcə zəifləməsi adətən bu pandemiyalar bu cür də bitir.
bu cür da yani onlar sıradan çıxırlar. Bunun zəifləməsi əlbəttə ki bu yoluxan insanlarda yaranan immunitet, kollektiv immunitet bunlar birgə olaraq virusun pandemiyanın sonuna aparmalıdır. Çox təşəkkür edirəm. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, hal-hazırda canlı bağlantımızda professor Adil Qeybulladır. Adil bəy ilə biz ölkədəki korona ilə bağlı son durumu dəyərləndirdik. Amma verilişimiz davam edir. Lütfən verilişimizi bəyənin, paylaşın. Bu da sizin bizə azad media olan dəstəyinizdir. Ölkədə təxminən 2 gündür əsas gündəm məsələ bu bəzi jurnalistlərin, o cümlədən bizim kanalın təsisçilərinin də telefonlarının izlənilməsidir. Mənim siyahıdan xəbərim yoxdur, bəlkə mənim də adım orada var. Amma tam siyahı zaman-zaman media sızır və bizdə olan məlumata görə sizin də adınız var həmin o siyahıda. Sizin bununla bağlı nə qədər məlumatınız var, nə baş verir ölkədə? Mən biraz kənarda qaldım sanki, biraz o məlumatların, olayların qaynar nöqtəsində olmadığım üçün ona görə soruşmaq istəyirəm sizdən, doktor. Bilirsiniz, əslində, təbii ki, dövlət öz imkanları ilə müəyyən terror şəbəkəsinə, dövlət təhlükəsinə xidmət edən, milli təhlükəsinə xidmət edən müəyyən məsələləri nəzərdə saxlamalıdır. Bu radikal ekstremist qurumlar, narkotrafikdir, müəyyən beynəlxalq terrordur, sonra valyuta qaçaqmalçılığıdır, silah qaçaqmalçılığıdır. Bunlar üzərində çox ciddi nəzarət olur, bunlar başa düşüləndir. Amma biz siyasi fəaliyyətlə məşğul olan vətəndaşlara qarşı, yəni bu cür izləmə kampaniyasının aparılması əslində dövlətin zəifliyindən, hökumətin zəifliyindən xəbər verir. Bu heç də hökumətə başucalığı gətirən bir məsələ deyil. Əlbəttə, düzdür, biz əslində hansısa bir məişət mövzusunda söhbətlər aparırıq, hansısa bir siyasi fəaliyyətlə bağlantısı söhbətlər aparırıq. Biz siyasi müxalifətik və təbii ki, dövlətçilik anlayışı bizim üçün hər şeydən yüksəkdir. Və Azərbaycan hakimiyyəti sevinməlidir ki, burada siyasi dövlət idarəçiliyi təcrübəsi olan bir müxalifət var. Hətta ən force majorda, ən ağır situasiyalarda onlar xalqın önünə keçib, onları müxtəlif, deyək ki, gözlənilməz hadisələrin qarşısını almaq imkanlarına malikdir. Hər halda dövlətçilik məsuliyyəti olan insanlar var. Bu, indiki siyasi arenada tanınan insanların müəyyən qrupu bu cür təfəkkürə malikdir. Və bu insanların izlənilməsi, mən hesab edirəm ki, heç bir etikaya, heç nəyə sığmır. Əslində, bunların şəxsi həyatının, məsələn, intim həyatının, üzr istəyirəm bu ifadəyə görə, başqa məsələlərin izlənilməsi, axı bu nə ad vermək olar? Hər halda bu böyük bir biabırçılığa aparır və hökumətdə də mənim təklifim odur ki, bu ilə bağlı açıqlama versinlər və müəyyən qurumlar bu işlə məşğul olubsa, bir açıqlama versinlər, bir etiraf eləsinlər, bunun bir səhv olduğunu desinlər. Bu daha yaxşı olan nəyin ki, bu məhkəmələrlə gedib Avropa məhkəməsinə, beynəlxalq aləmə çıxmaq, xüsusi bir müzakirə mövzusu olma, bu dövləti biabır edir. Hər halda gözlənti artıq hökumətdədir və bu siyahın niyə ortaya çıxıb, buna nə rəy verə bilərlər, niyə görə bu cür adlar oradadır. Bundan bağlı yəqin ki, müvafiq qurumlar açıqlama verməlidirlər, izahat verməlidirlər. Əks halda bu yenə də əlavə edir, baş ağrısı ola bilər. Sizcə nə qədər realdır? Bununla bağlı açıqlama veriləcəkmi? Məsələn, mən ötən mart ayının sonunda Milli Şuranın sədri Cəmil Həsənlinin qızına qarşı törədilən işlə bağlı konkret olaraq dövlət qurumları bu məsələni öz üzərlərinə götürmədilər. Amma mən düşünürəm ki, hər hansı bir kətdə ağ birçək bir ana da bilir ki, bu məsələnin arxasında kimlər dayanır. İndi bu ilə bağlı, bu məsələ ilə bağlı, bu qədər rüsvayçılıqla bağlı dövlət qurumu hər hansı bir açıqlama verər mi sizcə? Rüfət bəy, mən ümumiyyətlə bu yəni erotik və s. Məzmunlu videolara rəy vermək açığı həmişə bundan çəkinmişəm, utanmışam. Əgər söhbət açılsa mən sizə deyim, Cəmil Həsənliyə qarşı həmin aparılan kampaniya çox iyrənç bir kampaniya, çox.
Çünkü onun Cemil kız, o Cemil Esen'in kızı kifayet kadar yetkin yaşta bir olan bir insandı. Özür dilerim. Onun Cemil Esen diye ne dekli var? Yani onun faaliyetine ne dekli var? İkinci sebepten Cemil Esen'in siyasi faaliyetle meşguldu. O terörle meşgul değil, devlet tehlikesine bir tehdit yaratmır. O sözün değil. Ondan ötürü bu tür meselelerin ortaya çıkması kime lazım? Ve bu cemiyette bu tür eybecer, bu tür biyabıçlı meselelerin artık adileşmesi çok pis bir tendansiyadır. İnsanları bu cehetiyle alçaltmak, vurmaya çalışmak, ne bileyim aile sirlerini ortaya koymak, mesela bu hiç kime başvuracağını getirmiyor. Bu əks tərəfində sabah belə bir sirlər ortaya çıxanda mən yenə də bu cür fikirdəyəm. Yəni, heç kimə qarşı, bu siyasi mübarizənin tərkib hissəsi ola bilməz bu cür məsələdir. Heç bir qisas hissi, heç bir, deyək ki, bu cür insanların şəxsiyyətinin heysiyyatına toxunmaq siyasi mübarizəyə aid olan məsələ deyil. Əksinə, bu siyasi yox, başqa bir mübarizədir. Bu insanların, daha doğrusu bu həmin qurumların zəifliyinin əlamətidir. Məsələ ondan gedir. Əgər bu ilə Cəmil Əhzənliyi susturmağa çalışdılar ki, əksinə, onu sustura bilmədilər və daha da situasiya gərginləşdi. Bu söhbət Xəcə İsmaildan başladı, digərlərinə keçdi və bütün cəmiyyət göstərdi ki, bu cür məsələlərin artıq yerimir, getmir cəmiyyətdə. Və xüsusilə də Azərbaycan cəmiyyəti xeyli emansipasiya olunmuş, xeyli dəyişilmiş. Siz gedin gecə vaxtı o restoranlarda oturan kızlara baxın, insanlara baxın. Görün nə vəziyyətdədir cəmiyyət. Gecə vaxtı Bakını bir çıxın tədqiq edin. Yəni bu jurnalistlərdən söhbət gedir. Görün cəmiyyət nə gündədir. Yəni o baxımdan da bu cür epizodlarla insanların siyasi fəaliyyətinə mane olmaq, onları susturmaq və s. kimi fəaliyyət hesab edən dövlət qurumlarını yaraşan bir hərəkət deyil. Bu dövlətə qətiyyən başucalığı gətirmir. Əksinə, siyasi mübarizə aparmaq üçün çıxsınlar nazirlər, orada oturan müxtəlif adamlar debatlara sübut eləsinlər, müəyyən bir diskussiyalar getsin, diyalog getsin, bir vəziyyətdən çıxış yolları aransın. Yəni, mən çıxış yolunu bunu da görürəm, nəinki həmin bu istiqamətdə bu izləmədir, casusluqdur, nə bilim insanları ləkələmədir və s. Yəni, bunlar qətiyyən yaramaz, bu cür məsələləri siyasi fəaliyyət mexanizmlərindən tamamilə çıxartmaq lazımdır, ümumiyyətlə, mübarizə mexanizmlərini. Bu bir kişi mübarizəsi deyil. Mən ümumiyyətlə, belə deyə bilərəm, ümum olaraq. Əziz izləyicilər, canlı bağlantımızda Profesör Doktor Adil Qeybulla idi. Profesör, çox təşəkkürlər. Sizə təşəkkür edirəm maraqlı söhbətiniz üçün. Əziz izləyicilər, hörmətli Adil Qeybulla ilə bugünkü bağlantımız burada sona çatır. Düşünürəm ki, sizin üçün maraqlı fikirləri çatdıra bildik. Canlı bağlantımız burada sona çatır. Sağ olun, sağlıqla qalın. Bütün proqramımızı bir daha təkrar edirəm ki, bəyənin, paylaşın və sonda yenə də Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun. Sağ olun.